Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Yeni mənzil çəkib təqdim edirik Xırdalan şəhərində, tam mərkəzdə. Prospekt yolunun kənarı Heydərlik parkına cəmi 100 metr məsafədə 3 otağa düzəlmə mənzildir. Qonaq otağından təqdimata başlamışıq. Qonaq otağının qarşısında mənzilimizin mətbəxi yerləşir. Mətbəx mebeli quraşdırılıb, tam hazır vəziyyətdə, döşəmə istifolundan təchiz olunub. Tam yaşayışlı binadır. Qazı suyu işığı fasiləsizdir, sürətli iki lift, yeraltı qaraj 24 saat mühafizə mövcuddur. Mənzilimizin koridorudur. Əsas giriş qapısını görürsüz. Burada bir yataq otağı, böyük yataq otağıdır. Kifayət qədər geniş yataq otağıdır. Bu yataq otağının qarşısında mənzilimizin balkonu yerləşir. Xırdalan şəhərin tam mərkəzidir. Prospekt yolunun tam kənarıdır. Sənədi Kupçadır. 16 mərtəbəli yeni tikili binanın 3-cü mərtəbəsində yerləşir. Burada balaca bir yataq otağıdır. Burada isə mənzilimizin sanitar qovşağıdır, hazır vəziyyətdədir. Ümumi sahəsi 78 kvadrat, sənəd Kupça. Qiyməti açıqlama bölməsində qeyd olunacaq. Daha ətraflı məlumat üçün telefon nömrələri qeyd olunub. Buyurub zəng vura bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bu günlük bu qədər. Çox sağ olun.